Ədalət naminə həmrəylik İctimai Komitəsi bəyanat yayaraq, son günlər hakimiyyət yönlü kütləvi informasiya vasitələrində hüquq müdafiəçisi Mirvari Qəhrəmanlıya qarşı başladılmış təhqir və böhtan kampaniyasını pisləyib. Neftçilərin hüquqlarını müdafiə komitəsinin rəhbəri Mirvari Qəhrəmanlı Sokarın ünvanına tənqidə, xüsusən şirkətin neft məhsullarının ekoloji standartlara uyğun olmadığı haqda ifadələrinə görə təhqir və böhtanlara məruz qalıb. Bəyanat müəllifləri qeyd edirlər ki, Qəhrəmanlı məşhur GHT-nin rəhbəri olaraq həmişə insan hüquqlarının, o cümlədən neftçilərin hüquqlarının müdafiəçisi kimi çıxış edib. Buna görə də sərt təzyiqlərə məruz qalıb. Fransa hökuməti sarı jiletlərin nümayişləri zamanı dağıntı və talançılıqla məşğul olanları sərt şəkildə cəzalandıracaq. Bunu Fransa prezidenti Emmanuel Macron Çada səfər zamanı deyib. Aydın məsələdir ki, ən sərt tədbirlər görüləcəyi deyə Macron bildirib. Dövlət başçısı etirazçıları barışıq əldə etməyə və fikir ayrılıqlarını aradan qaldırmağa çağırıb. Fransaya indi nizam-intizam, dinclik və həmrəylik lazımdır deyə o qeyd edib. Ötən gün ölkədə keçirilən etiraz aksiyaları zamanı 220 nəfər saxlanılıb. BMT Baş Assambleyası Ukraynanın Krımda insan haqlarının pozulması ilə bağlı qətnaməsini qəbul edib. RIA Novosti istinadlı xəbər verir ki, səsvermə zamanı 65 ölkə sənədin lehinə, 27-si isə əleyhinə səs verib, 70 ölkə bir tərəf qalıb. Baş Assambleyanın iclasında çıxış edən Rusiya daimi nümayəndəliyinin təmsilçisi qətnamənin son dərəcə siyasiləşdirildiyini, etibarsız və saxtalaşdırılmış məlumatlara əsaslandığını bildirib. Daha əvvəl BMT Baş Assambleyası Ukraynanın Krım Muxtar Respublikası və Sevastopol şəhərinin Qara və Azov dənizlərinin bölgələrinin hərbiləşdirilməsi problemi barədə qətnamə qəbul edib. General Manuel Grigoryanın Girov müqabilində həbsdən buraxılması onun doğulduğu şəhərdə sərt etirazlara səbəb olub. Eçmədzin şəhərinin sakinləri artıq 3-cü gündür etirazlarını davam etdirirlər. Şəhər sakinləri sabiq deputat və müdafiə nazirinin keçmiş muavini Grigoryanın təkrar həbs edilməsini istəyirlər. Aksiya iştirakçılarının etiraz yürüşü davam edir. Civan Abramyan adlı aksiya fəalı deyib ki, Grigoryan despot olub və vaxtı ilə bütün şəhəri qorxu içində saxladığı üçün cəzalandırılmalıdır. O, həmçinin hakimi pul qarşılığında belə bir despotu həbsdən buraxmaqda da ittiham edib. Qeyd edək ki, Manvel Grigoryan 21 dekabrda 25 milyon dram müqabilində azadlığa buraxılıb. Bu qərardan dərhal sonra Eçmədzində aksiyaların başlanmağı Nikol Paşinyanı da dilə gətirib. O deyib ki, məhkəmənin qərarı onun üçün gözlənilməz olub və məsələni araşdıracaq.